Rusiya Mərkəzi Bankı 4 Komersiya Bankının lisenziyasını ləğv edib. Azərbaycan xəbər verir ki, bunlar M2M Private Bank, Vega Bank, Beynəlxalq İnkişaf Bankı və Rusiya Maliyyə Alyansı banklardır. Qeyd olunub ki, Beynəlxalq İnkişaf Bankı və M2M Private Bank kreditorlar qarşısında ödəyiklərini yerinə yetirə bilməyib. Vega Bank qanunvericiliyin tələblərinə riayət etməyib. Rusiya Maliyyə Alyansı Bankı isə maliyyə hesabatının təqdim olunması ilə bağlı tələbləri pozub. Rusiya Maliyyə Alyansı Bankı istisna olmaqla digər banklar əmanətlərin sığortalanması sisteminin iştirakçısıdır.